özümüzü və insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Psixoloq Məleykə İsmailova növbəti sualı cavablandırır. Hər səhər yuxudan yorğun qalxıram. Nə edim? Əslində, yuxudan yorğun qalxmağın səbəbləri mikro və makro elementlərin orqanizmdə çatışmaması ilə də bağlı ola bilər, hər hansı bir depressiv vəziyyətlə də bağlı ola bilər, yaxud da həyatda, məişətdə, işdə yaşanmış problemlə də bağlı ola bilər və daha çox mən təcrübəmdə görmüşəm ki, və görməyə də davam edirəm ki, insanlar yuxu rejiminə riayət etməyəndə daha çox yuxudan dincəlməmiş qalxırlar. Siz daha çox ilk növbədə gün rejiminə nəzarət etməyi öyrənin. Baxın ki, siz saat neçədə yatırsınız. Bir də sizə ipucu verim ki, insanın ən dərin yuxu yatması və dincələsi saatlar gecə saat 11 ilə saat gecə 3 arasında baş verir. Əgər bu aralıqda siz yuxu yatmırsınızsa, əlbəttə ki, xroniki yorğunluq daima sizdə müşahidə oluna bilər.